Realdasız bugün 11-ci sinif şagirdlərinin həyatında ən önəmli günlərdən biridir. Yəni son zəng deyil, hazırda bizə 200 nömrəli məktəbdəyik və burada da pandemiya qaydalarına uyğun şəkildə son zəng tədbiri təşkil olunub. Qeyd edim ki, ötən il son zəng tədbiri təxirə salınmışdı. Polis artıq sosial məsafəni gözləməklə müəyyən şərtlər altında pandemiya şəraitinin qaydalarına uyğun olaraq son zəng tədbiri bütün məktəblərdə keçirilir və bugün 84.69 şagird bu sevinci birlikdə yaşayır. Hazırda mənim yanımda Bakı Şəhərində Təhsil İdarəsinin müdür müavini Xəyal Əhmədzadə və Xəyal xanım xoş gördük. Bütün 11-ciləri biz də təbrik edirik. Ətraflı məlumat verərdiniz ki, bu il nə qədər şagird bitirdi və hazırda vəziyyət nə yerdədir? Bildiyiniz kimi biz hər il ənənəvi qaydada son zəng tədbir edirik məktəblərimizdə. Təəssüflər olsun ki, keçən pandemiya ilə səbəbindən biz mezunlarımıza son zəng tədbiri keçirə bilmədik, amma bu il operativ qərargahlara razılaşmaqla son zəng tədbirimizi həyata keçiririk. Bakı şəhər üzrə təhsil idarəsinə tabi 309 məktəbdə 20024 şagird bu il məzun olur. Son zəng tədbirimiz bütün qaydalara uyğun olaraq həyata keçirilir. Yəni şagirdlərimiz sosial məsafəni gözləməklə 100 nəfərdən çox olduqda 2 qrupa bölünməklə tədbiri həyata keçirəcəyik. Müəllimlərinin məhdud sayda iştirakı ilə məktəb rəhbərliyinin, valideynlərinin iştirakı olmadan tədbirimiz baş tutur. Hər birinə, məzunlarımızın hər birinə həyatda uğurlar arzulayıram. Yollar açıq olsun. Çox sağ olun, təşəkkür edirəm. Qeyd edim ki, müsahibim Bakı Şəhər üzrə Təhsil İdarəsinin müdür müavini Xəyal Əhmədzadə idi. Bir də xatırladım ki, bugün bütün məktəblərdə son zəng tədbiri keçirilir. Biz də öz adımızdan 11-ci sinif şagirdlərini təbrik edirik. Onlara gələcək həyatlarında uğurlar arzulayırıq və inanırıq ki, hər biri ali məktəbə istədikləri ixtisas üzrə daxil ola biləcəklər. Çünki bu an onların ən çox arzuladığı məqsədləri budur. Qeyd edim ki, mən 220 nömrəli məktəbdədim və burada son zəng pandemiya qaydalarına uyğun şəkildə təşkil olunmuşdu. Mənim çatdıracaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin səhifəsində qalın.